Xalq artisti Nazbərə Dostəliyeva üzündə plastik əməliyyat etdirib. Axşaması məlumatına görə müğənninin üzündəki dəyişiklik izləyicilərin diqqətindən yayınmayıb. Onlar ifaçının üzgərmə əməliyyatı etdirdiyini bildiriblər. Mərhum müğənni bəstəkar Rəhim Rəhimlinin mahnıları məşhur Spotify platformasına yüklənərək rəsmi şəkildə qeydiyyatdan keçirilib. Bu barədə müğənni bəstəkar Murad Arif məlumat yayıb. Rəhim Rəhimlinin bütün audio və video arxivini şirkətimizə yönəltdim. Artıq onun musiqisi hər yerdə olacaq. Sağlığında da israrla bura gətirmək istədiyim bir ifaçıydı Rəhim. O vaxtlar dil tökdüyüm, lakin alınmadı. Muradik, köhnə mahnılarım kimə lazımdır? Arxiv evdədir. Köhnə kasetləri kimdə araşdıran? Nə edirsən YouTube kanalını deyirdi. Öldükdən sonra qardaşı ilə bunu edə bildim. Bunu niyə deyirəm? Çünki kənardan o qədər can yandıranlar var ki, amma heç kəs əməli surətdə bunu göstərmir. Bütün arxivin yayılmasında nə qədər səy göstərdim. Sağ olsaydı, indi yenə deyərdi. Muradik, yenə də sən. Ruhun şad olsun dostum, rəhimsevərlərə də gözəl musiqili anlar diləyilə deyə Murad bildirib. Qeyd edək ki, Rəhim Rəhimli ötən ilin sentyabrında dünyasını dəyişib.